Çox təəssüf ki, bu düğündə apellyasiya məhkəməsi Qubad bəyi həbsdə saxladı. Qubad bəy ilə bağlı bugünkü vəsadət onun ev dustaqlığına keçirilməsi ilə bağlı idi. Artıq ictimaiyyət bilir ki, Qubad bəy nəinki qanunsuz şərlənərək törətmədiyi bir əmələ görə saxlanılıb, həm də Qubad bəyin səhhətində çox ciddi problemlər var. Qubad bəy həm ağır dərəcəli şəkər xəstəsidir, təzyiqi çox yüksək olur. Ən vacibi isə aortanın anevrizmasından əziyyət çəkir. Yəni, ürəkdən çıxan o ən böyük bir damar ki var bütün orqanizmə ürəkdən təmiz qanı aparır. Bax, həmin o damarda genişlənmə yaranır. Və o genişlənmə indiki sürətlə davam eləsə, qardaşının açıqladığı rəqəmlərdən görünür ki, həbs olunduğu cəmi 2 həftənin ərzində elə həbsxanada həmin o anevrizma 10% genişlənmə artıb cəmi 2 həftənin ərzində. Bu sürətlə o davam eləsə və Qubad bəy indiki şəraitdə saxlanılsa, deməli həmin o damarın genişlənərək partlaması labüd kimi görünür və bu deməkdir ki, biz hamımız fərqində olmalıyıq. Bütün azərbaycanlılar fərqində olmalıdır ki, o cümlədən və xüsusilə hakimiyyət fərqində olmalıdır ki, Qubad bəyi bu şəkildə öldürə bilərlər. Yəni, bir var ki, insanı şərləyib həbs edirsən, əlbəttə bu özü ağır bir cinayətdir. Amma bir də var ki, insanı faktiki ölümə məhkum edirsən. Qubad bəyin səhhətində sən demə elə ciddi problem var imiş ki, bu həbs onun nəinki azadlıqdan məhrum edilməsinə səbəb olar, həm də onun ölümünə belə səbəb ola bilər. Ona görə də bugün əslində Azərbaycan hakimiyyəti bir insanlıq imtihanından çıxırdı və çox təəssüf ki, bu imtihandan da kəsildi. Belə bir vəziyyətdə belə Azərbaycan hakimiyyəti öz kininə, qisas hissinə qalib gələ bilmədi. Kin, qisas hissi, Azərbaycan xalqını əzmək hissi qalib gəldi və Qubad İbadoğlu həbsdə saxlanıldı. Və onun hər gün həbsdə qalmağı onun həyatı üçün təhlükəni daha da reallaşdırır. Sizin işarə elədiyiniz Washington Post qəzetinin dünənki məqaləsi həqiqətən də çox böyük bir hadisədir Azərbaycan üçün. Washington Post təkcə ABŞ-ın yox, dünyanın demək olar ki, ən nüfuzlu qəzetidir. Və hazır ki, ABŞ administrasiyası ilə də çox yaxındılar və biz bunu təkcə Azərbaycana münasibətdə yox. Elə məsələn, Rusiyaya, Ukraynaya, Səudi Ərəbistanına, Çinə və bütün başqa böyük geopolitik məsələlərə münasibətdə biz görürük ki, əslində Washington Post faktiki olaraq ABŞ hakimiyyətindən, administrasiyadan bir addım öndə gedir. Və haradasa ABŞ administrasiyasının hələ demək istəmədiklərini ilk növbədə Washington Post deyir. Onlar gündəmə gətirirlər. Belə bir nüfuzlu və faktiki olaraq ABŞ-dakı hakim mövqeyi hazır ki, ifadə edən çox nüfuzlu bir qəzet məhz Redaksiya Şurası adından Azərbaycana məqalə həsr edib və məqaləni kleptokratiyanın yeni hücumu Azərbaycanlı iqtisadçı azad edilməlidir sərlövhəsi ilə təqdim edib. Kleptokratiya nə deməkdir? Bunu biz ilk növbədə bizim izləyicilərimizə bir daha izah eləyək. Qədim Yunancadandır, amma mənası oğurların hakimiyyəti deməkdir. Təsəvvür edirsiniz, dünyanın bir nömrəli qəzeti Azərbaycanla bağlı İlham Əliyevin şəkli ilə böyük redaksiya məqaləsi verir və Azərbaycandakı hakimiyyəti kleptokratiya, oğurların hakimiyyəti adlandırır. Və sonra da elə başlıqda Azərbaycanlı iqtisadçı azad edilməlidir deyir və bununla da bəri başdan artıq dünyanın Qubad bəyə qarşı irəli sürülmüş bu absurd ittihamı paylaşmadığını, buna inanmadığını ifadə edir. Amma məqalənin mətnində də çox samballı fikirlər var. İlk növbədə çox aydın şəkildə izah olunur ki, bu məqalədə Qubad İbadoğluna qarşı irəli sürülmüş ittihamlar absurddur. Yəni, bunu biz demirik təkcə. Bunu dünyanın ən nüfuzlu mətbuat orqanı deyir ki, bu ittihamlar absurddur. Qubad İbadoğlu bir iqtisadçı olaraq, daimi olaraq sorğulayırdı hakimiyyəti ki, nəyə görə bu qədər neft zənginlikləri ilə bizim xalqımız bu qədər kasıb yaşayır və xüsusilə də qəzet qeyd edir ki, deməli,
Cəmil Həsənli və Arif Məmmədovla birlikdə yaratdığı təhsil fondu onun həbsinin əsas səbəbi kimi göstərilir. Yəni bu barədə artıq danışılıb, siz bilirsiniz, Londonda qeydiyyatdan keçirilmiş həmin təhsil fondunda nəzərdə tutulurdu ki, azərbaycanlı tələbələrin təhsilinə kömək edilsin və xüsusilə də hakimiyyəti ona rahat etdi ki, həmin təhsil fondunun maliyyələşdirilməsində azərbaycanlı oliqarxlardan müsadirə ediləcək, beynəlxalq məhkəmələrin müsadirə eləyəcəyi pullardan da istifadə oluna bilərdi. Yəni, ölkədən oğurlanıb offshorlara aparılmış, sonra jurnalist araşdırmaları vasitəsilə üzə çıxarılmış, o çirkli pullar ki var, oğurluq pullar ki var, onlara əl qoyulsa, məsələn, Böyük Britaniya məhkəməsi tərəfindən, o pulların bir hissəsinin bu təhsil fonduna köçürülməsi ehtimalından söhbət gedirdi ki, bu hökuməti belə deyək, çox həyəcanlandırdı və onlar Qubad bəyi həbs elədilər. Washington Post da Qubad bəyin həbsinin əsas versiyası kimi məhz bunu ifadə edir və açıq şəkildə bildirir ki, bu iddialar, ona qarşı irəli sürülmüş ittihamlar hamısı absurddur, saxtadır və o azad edilməlidir. Eyni zamanda, deməli, məqalədə digər iki mühüm məqam var. Onları da mən bizim izləyicilərimizin nəzərinə çatdırmaq istəyirəm. Bir ondan ibarətdir ki, Washington Post Azərbaycan hakimiyyəti ilə bağlı təkcə kleptokratiya deyib dayanmır. Azərbaycan hakimiyyətinə qarşı olan beynəlxalq korrupsiya iddialarını yenidən yada salır. Xüsusilə Azərbaycan landramatı üzrə Azərbaycandan oğurlanmış milyardlardan şəxsi varlanmaq üçün, Avropalı siyasətçiləri satın almaq üçün, pul yumaq üçün ən müxtəlif çirkin məqsədlərlə istifadə olunmasını yada salır Azərbaycan landramatını. Və yada salır ki, həmin bu cinayətlər, bu korrupsiya sxemi beynəlxalq mütəşəkkil cinayətkarlığı araşdıran jurnalistlər tərəfindən artıq ifşa olunub. Bu sxem bilinir. Bu mexanizm artıq bütün dünyanın nəzərinə çatdırılıb. Bu yada salınır. Və Azərbaycan hakimiyyətinin məhz bu mahiyyətdə, kleptokratik mahiyyətdə, oğru mahiyyətdə olduğu bütün dünyaya car çəkilir. Və məqalədə üçüncü mühüm məqam ondan ibarətdir ki, ona görə həm də kleptokratiyanın yeni hücumu adlandırılır ki, Washington Post vurguluyor ki, bu ilin yanvar ayında İlham Əliyev öz siyasi rəqiblərini sıxışdırmaqdan ötürü, müxalifət siyasi partiyaların qeydiyyatını ləğv etməkdən ötürü yeni bir qanun imzaladı. Siyasi partiyalar haqqında yeni qanundan söhbət gedir. Və deyir ki, artıq real müxalifət partiyalarının qeydiyyatına yox deyilib. Yəni, bu Ədliyyə Nazirliyinin ilkin mövqeyini göstərir burada. Və burada Azərbaycan hakimiyyətini birbaşa ittiham edir ki, siyasi rəqiblərə qarşı repressiv addım atılır, ölkədə müxalifətin məhv edilməsinə, tamamilə sıradan çıxarılmasına hazırlıq görülür. Yəni, bu qədər mühüm məsələlərin, o cümlədən Azərbaycan hakimiyyətinin repressiv mahiyyətini olduğu kimi izah edən məsələlərin dünya miqyasına çıxarılması, xatırladım ki, dünyanın İctimai-siyasi fəaliyyətlə məşğul olan o dünya miqyaslı siyasətçilərin, ictimai xadimlərin hamısı Washington Post-da oxuyur. Və Washington Post yazırsa, bu o deməkdir ki, dünyanın siyasi elitası xəbərdar olur ki, Azərbaycanda necə bir hakimiyyət var və bu həm də həmin o, belə deyək də, demokratiya mərkəzlərinin əlbəttə ki, xəbərdarlığıdır. Düzü sizin sualınızda da bu barədə var. Mən elə bir o səlahiyyəti üzərimə götürmək istəmirəm ki, bu məqaləni kiminsə kiməsə xəbərdarlığı kimi qiymətləndirim. Amma təcrübə göstərir ki, Washington Post gündə-gündə Azərbaycanla bağlı, Azərbaycandakı repressiv hakimiyyətlə bağlı yazı dərc eləmir. Nə zaman olur belə yazılar? Həddindən artıq belə deyək də, qırılma nöqtəsinə Azərbaycan hakimiyyəti yaxınlaşanda. Məsələn, belə bir məqalə çap olunmuşdu İlham Əliyevin nifrət nitqindən sonra ki, Milli Şuraya və Xalq Cəbhəsinə qarşı bir səlib yürüşü başlanmışdı, məhv etmə kampaniyası başlanmışdı, onda yazılmışdı. Sonra ikinci dəfə yenə də Xalq Cəbhəsinə qarşı çox böyük repressiyalar getdi, Qarabağ mitingi bəhanəsi ilə yadınızdadır mı? Deməli, insanlar bizim mərhum şəhid
generalımız Polad Həşimov və digər hərbçilərimizin ölümünə etiraz üçün küçüyə çıxdılar, parlamentin qarşısına yığışdılar. İlham Əliyev də onu fürsətə öz aləmində çevirdi, xalq cəbhəsinə qarşı repressiya fürsətinə. Xalq cəbhəsindən çoxlu sayda 50 nəfərdən artıq adam həbs olunmuşdu, elə 7 nəfər partiya rəhbərliyindən həbs olunmuşdu və o zaman da deməli Washington Post belə bir məqalə, bənzər bir məqalə yazmışdı. Yəni demək istəyirəm ki, Washington Postun problemi çoxdur. Bütün dünya ilə bağlı məşğuldur və Azərbaycan o zaman onun yadına düşür ki, artıq susmaq mümkün deyil. Artıq Azərbaycan hakimiyyəti elə bir vəziyyət yaradıb ki, demək olar ki, başqa vasitələr təsirsiz qalıb mənasını verir. Və bu mənada mən əlbəttə ki, dünyanın o demokratik establishmentinin xəbərdarlığı kimi mən şəxsən qiymətləndirirəm. Yəni bir daha vurğulamaq istəyirəm ki, heç kimin adından danışmıram. Amma öz mülahizəmi deyirəm ki, bəli, təcrübə göstərir ki, əgər Washington Post bu barədə belə samballı redaksiya məqaləsi yazırsa, bu o deməkdir ki, həmin o demokratik dünya artıq Azərbaycan hakimiyyətinə mesaj verir ki, yorulduq bu antidemokratik təşəbbüslərdən, artıq bu antidemokratik təşəbbüslərə bizim verdiyimiz o bəyanatları ki, qulaq ardına vurursunuz, həmin o bəyanatları qulaq ardına vurmanız artıq bizim də səbir kasamızı daşdırır. Siz baxın, son vaxtlar təkcə ABŞ-dan, Avropa Birliyindən, digər Avropa ölkələrindən nə qədər bəyanatlar verilib Azərbaycanla bağlı. Bu bəyanatların bir qayda olaraq hamısında narahatçılıq ifadə olunur. Mən başa düşürəm, bizim bəzi sosial şəbəkə fəalları artıq bu növbətçi bəyanat sayırlar və o narahatçılıq bəyanatlarına biraz ironiya deyirlər. Amma diplomatiyanın öz dili var, əziz həmvətənlər. Diplomatiyanın öz dili var və diplomatiyadan təsəvvür olanlar başa düşməlidirlər ki, əgər, məsələn, ABŞ kimi nüfuzlu bir dövlət, az qala ayda bir dəfə Azərbaycan hakimiyyətinin ya media haqqında qanunundan narahatçılığını ifadə edir, siyasi partiyalar haqqında qanundan narahatçılığını ifadə edir, işgəncələrdən narahatçılığını ifadə edir, sərbəst toplaşma azadlığının olmamağından narahatçılığını ifadə edir, dinç toplaşıb aksiya keçirən insanlara polis zorakılığından narahatçılığını ifadə edir, 115 gün aclıq eləyib həyatı belə deyək küçdən asılı vəziyyətə gəlib çatmış Əlzamin Salayevin həbsdə saxlanmasından narahatçılıq eləyir. Bəxtiyar Hacıyevlə bağlı narahatçılıq eləyir. Siyasi məhbuslarla bağlı narahatçılıq eləyir. Bu elə belə deyil. Bu dövlət heç kimlə zarafat eləmir. Bu olduğu kimi həmin bu şablon görünən bəyanatlar, bunlar hamısı toplanır. Bu insanlar diplomatik yollarla danışırlar. Vaxtı ilə Belarusla, Rusiya ilə də belə danışırdı. Onun görə də Azərbaycan hakimiyyəti başa düşməlidir ki, bu beynəlxalq ictimaiyyətin səbrindən mi, bilmirəm, bicanəliyindən mi, bizim nəzərimizdə bəzən bu bicanəlik kimi görünür. Su istifadə eləməməlidir. Bəli, Azərbaycan cəmiyyətinin reaksiyası təəssüf ki, baş verənlərə adekvat deyil. Ölkədə nə baş verirsə versin, baxın, istər 16 yaşında salatlıda su tələb eləyən bir yeniyetmə rezin güllə ilə güllələnsin, istər Gədəbəydə, Söyüdlüdə o 70 yaşlı analar gözyaşardıcı qazla hücuma məruz qalsın, istər Qubad İbadoğlu kimi, Nazim Bəydəmirli kimi, Bəxtiyar Hacıyev kimi insanlar repressiyaya məruz qalsın, ya da cəhbəçilər kütləvi şəkildə həmin Elxan bəy kimi, Əlzamin bəy kimi, Niyaməddin Əhmədov kimi və digər bizim cəhbəçilər kütləvi şəkildə həbs olunsun, ya da gənc fəallar həbs olunsun, danışan, etiraz edən eyni adamlardır. Siz buna fikir verdinizmi, əziz həmvətənlər? Nə baş verirsə versin. Bir daha vurğulayıram. Nə baş verməyindən asılı olmayaraq, artıq ölkədə baş verən bu eybəcərliklərə aşağı-yuxarı 10-15% fərqlə eyni çevrənin adamları reaksiya verirlər. Bəs yerdə qalan bizim həmvətənlərimiz nə gözləyirlər? Bu ölkəni kim yaşanılan hala salacaq? Kim bizim əvəzimizə? Nə düşünür bu insanlarımız? O özünü sakitləşdirən, mən siyasətə qarışmıram məntiqi ilə özünü güyə aldadan, sakitləşdirən həmvətənlərimiz. Yaxud da qarışır, hər şeydən xəbəri var, amma gözləyir ki, onun əvəzinə kimlərsə eləsin. Həmin həmvətənlərimiz nəyə ümid edirlər? Kim bizim əvəzimizə Azərbaycanı yaşanılan bir ölkəyə çevirəcək? Kim Azərbaycandakı bu cəngəllik qanunlarını durduracaq? Yalnız bir ovuc insan, hansı ki kəfəni boynunda, hər gün birini tutub aparıb şərləyirlər. Artıq biz bilmirik ki, sabah açılanda sıralarımızdan kim şərlənmiş olacaq? Bugün də daha bir gənci Elvin Mustafayev sosial şəbəkələrdə Atilla Xan adı ilə yazırdı. Narkotika ilə şərləyiblər.
Ne var, ne var? Etiraz edib ki, həmin bu kiçik qabaretli motosiklilərin yol hərəkət qaydaları ilə bağlı təzə qanun qəbul ediblər. Minlərlə o gənci kuryerlər əsasən istifadə edirdi, əlindən motosiklilləri yığıblar. Yəni o kuryerlərin də çörəyinə bahis olurlar. Taksi var, taksinin də çörəyinə bahis olurlar. Tren yola da əl qoyurlar. Ən xırda şeylərə də əl qoyurlar və eyni adamlar etiraz edir. Bir daha vurğulayıram. Heç fərqi yoxdur. Kuryerlərdən Söyüdlüyə qədər. Söyüdlüdən Qubad İbadoğlunun həyatına yaranan təhlükəyə qədər. Aşağı yuxarı ölkədə eyni bir çevrə yalnız etiraz edir. Və bu da Azərbaycan hakimiyyətində müəyyən bir ümid yaradır ki, doğrudan da represiyanı artırmaqla, vintləri sıxmaqla nəyəsə nail ola bilərəm. Amma görünür, dünya birliyi də görür ki, Azərbaycan xalqının bu 30 il davam eləmiş represiyadan tükənib imkanları, müqavimət imkanları ona görə onlara etiraz edirlər. Və onların etirazı, əlbəttə ki, bizim etirazımızdan daha təsirlidir. Və Azərbaycan hakimiyyəti özünü xeyli çətinə salıb. Mən sizə deyə bilərəm ki, məsələn, mənim analizimə görə Azərbaycan hakimiyyəti hal-hazırda peşmandı yəqin ki, Qubad bəyin bu şəkildə absurd ittihamdan həbs olunmasından. Çünki Qubad bəyin hal-hazırda həbs olunması Azərbaycan hakimiyyətinə daha çox zərər verməyə başlayıb, nəinki Qubad bəyin azadlıqda göstərdiyi fəaliyyət. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti nəhayət anlamalıdır ki, o ciddi səhvə yol verib. Bu səhvi etiraf eləmək lazımdır. İnadına həm Azərbaycan xalqına, həm dünya birliyinə qarşı inad göstərmək lazım deyil. Səhvi etiraf eləmək, dayanmaq, Qubad İbadoğlunun həyatına qıymamaq, qatil olmamaq bu gün Azərbaycan hakimiyyətinin verə biləcəyi ən düzgün addım olar.